8 mart Beynəlxalq Qadınlar Bayramı görkəmli keman ifaçımız, Respublikanın xalq artisti Şəfiqə Eyvazova üçün iki qat əlamətdardır. Xanım sənətkarımız məhz bugün də doğulub. İfası ilə həm Azərbaycan, həm də dünya səhnələrini fəth edən keman ustadımızın zəngin həyat yoluna əməkdaşımız Günel Feyzullayevanın hazırladığı reportajda nəzər salaq. Mən ümumiyyətlə bir musiqiçi kimi doğrudan xoşbəxt musiqiçiyəm ki, dövlət mənə xalq artisti verib, professor rütbəsinin vəzifəsindəyəm, sonra prezident təqaüdçüsüyəm. Dövlət mənə qayğı göstərir. Bütün bunlara gərgin əməyi, yüksək istedadı ilə nail olub sevimli sənətkarımız Şəfiqə Eyvazova. Deyir ki, qazandığım şan şöhrətə görə ilk növbədə atama borcluyam. Məhz onun sayəsində həyatını musiqi ilə bağlayıb. Kəmançanın simlərinə toxunanda 10 yaşı vardı. Həzin səsli bu qədim musiqi alətinə necə bağlanıbsa, 60 ildə adı onunla qoşa çəkilir. Görkəmli sənətkar Bakıda baharın ilk ayında, özü də martın 8-də Beynəlxalq Qadınlar Günündə anadan olub. Erkən yaşlardan başlayan musiqi həvəsi onu orta məktəbi bitirdikdən sonra Asəf Zeynallı adına musiqi məktəbinə gətirir. 1965-ci ilin noyabrında Şəfiqə Eyvazovanın həyatında daha bir yenilik baş verir. 18 yaşlı gənc, istedadlı musiqiçi kəmançada solo ifa ilə çıxış edir. Sonrakı illərdə isə uğurlar ard-arda sıralanır. Bununla kifayətlənməyən Şəfiqə peşəkarlığını artırmaq məqsədi ilə Azərbaycan Dövlət Konservatoriyasında təhsilini davam etdirir. Mahir kəmança ifaçısı uzun illər Teleradio Verilişləri şirkətinin xalq çalğı alətləri orkestrinin, eləcə də görkəmli tarzən Əhsən Dadaşovun rəhbərliyi etdiyi ansamblin solisti olur. Onun kəmanda böyük zövqlə ifa etdiyi musiqi əsərləri, xalq mahnıları və muğamlarımız musiqi sevərlər tərəfindən həmişə rəhmətlə qarşılanır. Muğamlardan ən çox sevdiyim Ən çox sevdiyim şort. Niyə məşhur? Ürəyimə çox dəyir o şort. Ona görə ki, mən Əhsən Dadaşovun ansamblində çalanda çox Əhsən müəllimdən şort muğamını eşitmişəm. Möhtəşəm ifaları ilə ürəkləri ovsunlayan, ruha rahatlıq gətirən keman ustası muğamlarla bərabər həm Azərbaycan, həm də xarici ölkə bəstəkarlarının yaradıcılıqlarına tez-tez müraciət edərək ölkəmizi xaricdə layiqincə təmsil edib. Şəfiqə Eyvazova sehirli musiqisi ilə kimləri müşayiət etməyib. Azərbaycanın tanınmış incəsənət xadimləri Rəşid Behbudov, Şövkət Ələkbərova, Rübabə Muradova, Zeynəb Xanlarova, İslam Rızaev, Gülağa Məmmədov, Elmira Rəhimova, Qulu Əsgərov və çox-çox başqalarını. Onun uğurlu çıxışlarının xoş sədaları hələ Sovet dövründən dünyanın ən böyük səhnələrindən eşidilir. Dövlət müstəqilliyimizin bərpasından sonra isə sənətkarın yaradıcılıq coğrafiyası daha da genişlənib. Şəfiqə Eyvazova 15 ildir Türkiyənin Tekşen Karadəniz Simfonik Orkestrinin solistidir. Tali ilə gətirib ki, həyatını kəmançasız təsəvvür edə bilməyən Şəfiqə xanımın ailə üzvləri də bu musiqi alətinin vurğunu və mahir ifaçılarıdır. Həyat yoldaşı Arif Əsədullayev sayılıb seçilən mahir tarzənlərimizdəndir, Respublikanın əməkdar incəsənət xadimidir. Evdə iki nəfər musiqiçi, ikisi də ailə başçısı. O biraz müəyyən məsələlərdə çox xeyri var. Görürsən, bir-biri ilə məsləhətləşirik, dərdləşirik. Bir-birinin dərdinə şərik oluruq. Ümumi problemlərdə görürsən, çıxış yolu tapırıq. Böyük qızları Mehri də valideynlərin yolunu layiqincə davam etdirir. Hətta bəzən onların ifalarına səhv salan da olur. Belə genetik bağlılıq musiqidə də öz sözünü deyir. Mən deyərdim ki, o qeyri-adi bir musiqiçidir. Yəni, dünya görüşlü musiqiçidir. O şərq musiqisini, qərb musiqisini o qədər yaxından bələddir ki. Mehri 3 yaşında Sənsiz romansını oxuyurdu. İnanız, orkestrin yerlərini, o orkestrin yerləri var ki, çalır, onlara qədər deyirdi. Hal-hazırda, məsələn, bir yerdə də işləyirik. Yəni, işdə
eyni gedib, eyni gəlirik. Burada da rolu var, müəllimliyi də ondan öyrənirəm. Çünki sinifimdə çox oturmuşam, atamın, anamın, tələbələrlə dərs keçməklərini görmüşəm. Onları da əxs eləmişəm də, istər-istəməz öyrənmişəm. Şəfiqə xanım deyir ki, o seçilən bir tali yaşayır. Kəmana könül bağladığı gündən həyatı büsbütün dəyişib. Dinləyicilərin məhəbbətini qazanan, qeyri-adi ifa tərzi ilə fərqlənən sənətkar 60 ildəki Azərbaycan mədəniyyətinə, xalqına kəmanı ilə xidmət edir. Əlbəttə, bu qədim musiqi alətimizdə ifa edənlər çox olub. Həm də sənət fədailəri arasında hər kəsin öz yeri var. Respublikanın xalq artisti Şəfiqə Eyvazova isə o qüdrətli sənətkarlardandır ki, bu sahədə istedadlı qadın ifaçı kimi öz möhrünü vurmağı bacarıb. Gülil Feyzullayeva, Lalə Məmmədova, Mədəniyyət Xəbərləri.